Düşmən Ermənistan indi də ekoloji terrora əl atır. Onlar Azərbaycan ordusunun sahib olduğu silahlı PUA'ların karşısını bu qeyri-insani yol ilə almaq qərarına gəliblər. Bu barədə Hikmət Hacıyev rəsmi mövqe ilə çıxış edib. Stat, düşmən Şuşa meşələrinə od vurub yandırır. Ekoloji terror törədir. Statın sonu. Gördüyünüz şəkil isə peç vasitəsilə çəkilib. Şuşadakı meşələrin yandırıldığının bariz nümunəsidir.